Qiymət artımı ilə bağlı məsələ, bəli, qeyd etdiyiniz kimi artıq dünənləri Tarif Şurasının iclası oldu və nəticələr elan olundu. Qeyd etmək istəyirəm ki, hazırda Bakı Nəqliyyat Agentliyi müxtəlif marşrut xəttləri üzrə qiymətləri müəyyənləşdirməsi işləri üzərində işləri yekunlaşdırır və yəqin ki, bu gün yaxın saatlarda artıq konkret marşrut xəttləri üzrə gediş haqqlarla bağlı məlumatlar ictimai vasitələrdə. Bu gün səhərdən qüvvəyə mindi də? Bəli, artıq dünəndən qüvvəyə minib, belə deyək ki, və bu gün dünən axşamdan və bu gün səhər saatlarından belə agentlikdə bu istiqamətdə işlər gedir ki, marşrut xəttləri üzrə, çünki siz ora bilirsiniz ki, kilometrajlara görə qiymətlər dəyişir, marşrut xəttləri üzrə avtobusların qiymətləri müəyyənləşdirsin ki, artıq sabahları, yəni sabahdan daha doğrusu, artıq yeni tariflə gediş haqqlarının ödənilməsinə başlanılacaq. Bu qiymət artımı artıq bizə imkan verir ki, bu sahədə daşıyıcılara daha belə deyək də işinə məsuliyyətli yanaşsınlar. Bu sahəyə investisiya qoyuluşunu təbii ki, artıq stimullaşdırır. Belə deyək də, biz daşıyıcılarla bugün keçirəcəyimiz görüşdə bir daha da onların diqqətinə çatdırılacaq ki, əgər bu sektorda fəaliyyət göstərən hüquq və fiziki şəxslər təhlükəsiz və keyfiyyətli sənişin daşıma işinin təşkilinə daha ciddi və məsuliyyətli yanaşmalıdırlar. Eyni zamanda qiymət artımı artıq daşıyıcılara imkan verir ki, sənişin daşınmada nağdsız ödəniş sistemini keçidi də sürətləndirməyə onlara imkan verir.